Xəbər verdiyimiz kimi Sumqayıt şəhərində yerləşən etilen polietilen zavodunda yanğın başlayıb. Bu barədə Fövqəladə hallar Nazirliyinin 112 qaynar telefon xəttinə ilkin məlumat daxil olub. Dövlət yanğından mühafizə xidmətinin qüvvələri dərhal hadisə yerinə cəlb edilib. Hazırda yanğınla mübarizə tədbirləri davam etdirilir. Nazirlikdən bildirilib ki, daxil olmuş məlumat əsasında qurumun Dövlət Yanğınsöndürmə Xidmətinin qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Hazırda yanğınla yayılmasının qarşısının alınması və məhdudlaşdırılması istiqamətində zəruri və təxirə salınmaz tədbirlər davam etdirilir. Yanğın söndürənlər hazırda xüsusi təyinatlı texnikaların tətbiqi ilə yanan çənin söndürülməsi, həmçinin ətrafdakı digər çənlərin soyululması ilə alovun onlara keçməsinin qarşısının alınması istiqamətində tədbir ləri davam etdirirlər deyə məlumatda qeyd olunur.